Yedi o yetim anasız uşağında başın. Yedi. Bundan sonra sen yoksan. Adam var. Sen baxır, sen koyursan baktı. 50 put. Sen koyursan, en 15 kola putulkası baktı. Sen koyursan. Seni tutaram, zırığı da ataram. Başımı soğum, unutaza çıxartmaram. Mən qız-qızlığından seni şəxsən sürüyerem, andol Allah. Sonra sen korkundan mənim qabağıma çıxa bilmirsən. Başa düşdün. Kimsən, hə? Sən kimsə vaxt koyursan. Vaxtın getdi. Bundan sonra ananla. Niye doxşuyur, yağlı baş? Çünkü sənə tamah salandı başına. Valla Zeynep, sənin özümə hörmətin yoxdur, bacı. Özümə hörmət eləsən, onunla bir gün qalmarsan. Yəni burada sizsən ki, Lüboy özünə hörmət edən qızdan soruş, deyəcəyi düz deyirsən. Az vidin, fasonun, yaraşığın. Sən qız kimi özümə hörmət eləsən, mən durub ona canlı yerində deyirəm ki, evlənəcəyin qız deyir, ağzını danışığın bil. Mən bir dəfə dedim nişanlısı, məni çırdı qoydu ora. Mənim danışdığım insan, oğlan, kimsə deyə ki, nişanlı, dura deyə ki, heç olmasa laf almayacaqsan, pərt eləmə də. Axı, sıfın danışığım, o söhbəti bağlı, yəni fırlanıram da, yəni fırlanıram. Bu qədər. Mən yenə də deyirəm, mənim ondan heç vaxt işim olmazdı. Mənim səhifəmi bağlayıb, mənə durub deyib açılmayacaq, amma gelib tolika deyib 1000 manat açılır. 1000 manat açılırdı, mənə deyərdin ki, 1000 manat açılır. Mən sənə o pulu verməsəydim, deyərdim, mən səndən istədim, sən vermədin. Mənə deyirsən, açılmır, gelib tolika deyirsən, 1000 manat açılır. 1000 manat xərci var. Deməli, açılır, mənə demirsən də. Oturub mənə şantaj edir, sənin səhifəmi bağlatdıracam. Mənim səhifəmdən işin olmasın, mənim də səndən işim yoxdur. Nə adımı çəkəcəm, nə bir şeyimi çəkəcəm. Git həyatımı yaşa, qazandımı da qazan. Amma mənim səhifəmdən işin olmasın. Mənim səhifəm düşsə, spama düşsə, mənim səhifəmi pis günə qalsa, biləcəm sən neydi, sənin də bana deyirəm. Sənin üçün çox pis olacaq. İşin olmasın mənim səhifəmdən. Git kimdən nə qazanırsan, özün bilərsən. Hamını vursun, verən də Allahdır, alan da Allahdır. Allaha qurban olum, hər şey Allahın əlindədir. Sənin kimi mərdim azarlı olmasa, hamı qazanar. Hamı da yaşayar. O uşağın da başın yedin. Yedin o uşağın başın. Növbədə Adəmdir. Adəmin də başın yedin də. Neyse uşaqlar, bağlayıram, amma bursa səhifəni açacağım, indi gedərək marketə bir yerdə. Bizə düşmənə nə də erməniyə ehtiyac yoxdur. Bizim elə öz içimizdə də erməni. Mənim, qızlar qalıb bir qırağda paxıllığımı kişilər çəkir, ay bacı. Bir dənə qız görmürəm, mən paxıllığımı çəkir. Hamısı eşşək boyda kişilərdir. Nə olub, ha? Oğlanlar mənim xalqım, nə olub, ay qardaşlar? Nə olub? Valla markete gideceğim. Bu sayfa bağlanmıştı. Təzə açıram burada canlı. Hakker oğlan dedi ki, səhərdən axşama kimi açmalısan ki, sayfanı düzəlsin. Həftən axırı qoy saftıraq olub. Orada sıralamadayım. Ondan sonra açacağım burada. Səndən hamı qaçır. Qaçsın da, mənim yanımda Allah olsun, mənə bəsdir. Mənim yanımda Allah olsun, mənə bəsdir. Allah, mən Allah bəsdir bala. Mən bəndə nə çarə?
Yaxşı. Bağlayıram uşaqları, o səhifədə açacam indi gedər işəyə. Fikir ver. Aycan. Bəli, salamın əleyküm. Əleyküm, necəsən? Sağ ol Ayləman xanım, siz necəsiniz, nə edirsiniz? Yaxşıyam. Sən necəsən? Min şükür, salamatçılıqdır. Salamatçılıq da. Şükür, mənim burada dəstəkçim var. Yəni üstüvə şirzal da atsalar, bir iki üç dənə inciməlsən. Bir oyun oynayaq, gedim də, marketə gedəcəm. Hə, marketə gedirsən, yaxşı. Uşaqlar, hamı ekran tıqıb. Əkbər! Getdik, oynama! Uşaqlar, bir dənə burada...